Salam müəllimlər və müəllim olmaq istəyən müdavimlər. Biz Azman Tədris Mərkəzi olaraq belə bir qərarə gəldik ki, fiziki tərbiyə üzrə miq və sertifikasiyaya hazırlaşan müəllimlərə dəstək məqsədi ilə bəzi mövzuların izahlarını çəkib göstərərək sizlər üçün təqdim edək. Biz bu gün ilk dərsimiz olan fiziki tərbiyənin məqsəd və vəzifələri, əsas anlayışları, tətbiqi xüsusiyyətlərindən bəhs edəcək. Fiziki tərbiyənin məqsədi, vəzifəsi nələrdir? E, hər bir fənnin məqsədi şəxsiyyət yetişdirməkdir. Həmçinin fiziki tərbiyənin də məqsədi vətənnini, millətini sevən, sağlam, güclü e, özünə inamlı, cəsarətli, vətənnini qorumağa qadir olan bir şəxsiyyət yetişdirməkdir. Bəs bizim bu məqsədimizə çatmaq üçün müəllimlər vəzifələrimiz var. Bu vəzifələrimiz hansılardır? Bizim vəzifələrimiz şagirdləri e, cumrah böyütmək, şən böyütmək bədəncə sağlam, gözəl qamətli, özünə inamlı, cəsarətli böyütməkdir biz hər birimiz fiziki tərbiyə dərsinə şagirdlərə sağlamlığının möhkəmləndirilməsi haqqında məlumatlar verməliyik. Qamətlərinin düz olması üçün hər gün fiziki dərs, tərbiyə dərsinə biz bilirik ki, həftədə 2 dəfə fiziki tərbiyə dərsləri keçirilir və həftədə 2 dəfə şagirdlərə biz e, bucür sağlamlıqlarının möhkəmləndirilməsi haqqında məlumatlar versək, qamətlərin düz olması üçün bəzi hərəkətlər tətbiq etsək, şagirdlərin də bədən quruluşları düzgün formalaşar və onlar özlərinə inamlı olar. Və biz bilirik ki, hər hansısa da bir qüsuru olan insanın kompleksi olur və biz bu qüsurları aradan qaldırmaq üçün fiziki tərbiyənin Çox böyük əhəmiyyəti vardır. Fiziki tərbiyə bu qüsurları aradan qaldırır və şagird ümumiyyətlə gənc insan özünə inamlı olur, özünə güvənir, əhval-ruhiyyəsi gözəl olur və həmçinin də ətrafla münasibəti gözəl olur fiziki tərbiyə dərsinin müəllimlər tərbiyəvi əhəmiyyəti vardır. Tərbiyəvi əhəmiyyəti dedikdə nə nəzərdə tutulur? İnsanın hormonal fiziki inkişafını təmin etməklə mənəvi iradə dayanıqlığının formalaşdırmaqdır. Bu nə deməkdir? Yəni insan hər tərəfli inkişaf edirsə də, hər tərəfli özünə güvənli, özünə cəsarətli, inamlı bir şəxsiyyət yetişirsə də Bunun təbii ki, davranışında da müsbət davranışlar olacaqdır. Və biz fiziki tərbiyə fənnində sağlamlaşdırıcı, inkişaf edici əhəmiyyətlərindən də bəhs etməliyik dərslərimizdə. Şagirdlər anlamalıdılar ki, ayrı-ayrı hərəkət qabiliyyətlərinin tətbiqi zamanı şagirdlərin hə, müxtəlif orqanlarına müsbət təsir göstərir. Məsələn, qan dovranını yaxşılaşdırır, maddələr mübadiləsini yaxşılaşdırır. Bu da fiziki tərbiyənin e, sağlamlığımız üçün nə qədər əhəmiyyətli, vacib olduğunu bir daha göstərməkdir və biz bu haqqda şagidlərə məlumat verməliyik. Onların necə etməlidirlər ki, sağlamlıqlarının qorunması üçün maarifləndirici tədbirlər də görməlik. Şagitlər dərk etməlidirlər ki, Necə sağlam qalmalıdırlar. Necə sağlamlıqlarını qorumalıdılar və bu necə etməlidir ki, onlar sağlam qalsınlar. Gigiyenik qaydalara riayət etməlidirlər və müəllimlər fiziki tərbiyənin tərbiyəvi əhəmiyyətləri, tərbiyə və əhəmiyyətləri, əhəmiyyətləri dedikdə nə nəzərdə tutulur? Təbii ki, burada ümumi təhsil məktəblərində fiziki tərbiyənin tədrisindən qarşılanan əsas məqsəd vətənnini, xalqını Millətini sevən, fiziki cəhətdən hazırlıqlı, mənəvi davranışa malik, mübariz, tolerant bir insan tərbiyə etməkdir. Tolerant insan dedikdə, yəni müxtəlif xalqların adat ənənələrə hörmət ilə yanaşmasıdır. Kollektivdə özlərini aparma qaydalarıdır. E, münasibətlərinin, kollektivdə komandalarla münasibətlərinin e, düzgün qurulması, bunların hər biri tərbiyəvi əhəmiyyətə malikdir. Bəs xarakterik xüsusiyyət dedikdə nə nəzərdə tutulur? Fiziki tərbiyənin xarakterik xüsusiyyətləri dedikdə biz bayaqdan sadaladığımız bütün amillərin hamısı, təbii ki, bu fiziki tərbiə ya dərsində fiziki pedaqoji proses zamanı tətbiq edildiyi üçün bütün bu məsələləri özündə əks etdirən konseptual bir sənəd kimi dövlət tərəfindən bizə qoyulmuş konseptual sənəddir. Fiziki tərbiyəni biz bilirik ki, reabilitativ əhəmiyyəti də vardır. Bəzi xəstəliklər, bəzi qüsurlar Bəzi su anadan gəlmə, sonradan qazanılmış qüsurlar var ki, bunların fiziki tərbiyənin reabilitasiya mərhələsində reabilitasiya əhəmiyyəti ilə biz bunu görürük ki, aradan qaldırmaq mümkündür. Yəni bəzən olur ki, hər hansısa da bir qəza keçirir, avtomobil qəzası keçirir, yeriyəndə nəisə bir qüsur yaranır və bu fiziki tərbiyənin müalicəvi bədən tərbiyəsində yavaş-yavaş prosedurlarla öz ə, əvvəlki sağlamlığına qoğuşa bilər. Bu da fiziki tərbiyənin reabilitatik əhəmiyyətinə aiddir. Tətbiqi əhəmiyyəti dedikdə, müəllimlər nə nəzərdə tutulur? Tətbiqi əhəmiyyəti biz fiziki tərbiyəni haralarda tətbiq edirik? Təbii ki, fiziki tərbiyə tətbiq edilir ordumuzda Ə, tətbiq edilir fövqəladə hallarda. Tətbiq edilir güc strukturlarında və bu ə, yerlərdə çalışanların fiziki cəhətdən sağlamlıqları hər tərəfli inkişaf etmiş olmalıdırlar ki, onlar ə, müdafiə zamanı, xilas etmə zamanı öz məharətlərini yəni göstərə bilsinlər. Biz bayaq dedik ki, həmçinin bu gün söhbət açacağıq fiziki tərbiyə fənninin əsas anlayışları. Müəllimlər, bunların hər biri miqə və sertifikasiyada düşəcək suallardır və onun çündə bu mövzunu izah etməyə qərarə gəldim sizlər üçün. Fiziki tərbiyənin əsas anlayışları dedikdə hansılardır? Bunlar fiziki hərəkətlərdir, fiziki tərbiyədir, bədən tərbiyəsidir, hərəkət bacarığıdır, hərəkət vərdişdir, fiziki inkişafdır, fiziki kamilliyidir. Hərəkət qabiliyyətdir, idmandır. Bunlar dedikdə nə nəzərdə tutulur? Bunların hər birinin özünün açıqlaması vardır və bunların hər biri də sual olaraq mütləq şəkildə düşür. Ona görə hər fiziki tərbiyə müəllimi olan hər bir şəxs bu əsas anlayışları bilməlidir. Fiziki tərbiyə dedikdə nə, nə nəzərdə tutulur? Fiziki tərbiyə təbii ki, pedaqoji prosesdir. Yəni biz nun hərəkət bacarıqları, bəd dişlərin formalaşması və hərəkət qabiliyyətlərin inkişaf etdirilməsi özündə əks etdirir və bunun hər biri məktəb ümumtəhsil məktəblərində keçirildiyi üçün pedaqoji prosesdir fiziki tərbiyə pedaqoji prosesdir. Bəs bədən tərbiyəsi nədir? Bədən tərbiyəsi daha geniş anlamdır və fiziki tərbiyə bədən tərbiyəsinin tərkib hissəsidir. Bədən tərbiyəsi böyük anlayış, daha geniş anlayış olduğu üçün cəmiyyətin mühüm nədəniyyətinin hissəsidir kimi e, nəzərdə tutulur və testlərdə də bucür düşür. E, biz artıq bədən tərbiyəsini cəmiyyətin, ümumi mədəniyyətin mühüm hissəsi gördükdə biz bilməliyik ki, artıq bədən tərbiyəsindən söhbət gedir. Bəs hərəkət vərdiş nədir? Hərəkət vərdiş diqqətin sona yönəlməsidir. Yəni hər hansısa da bir şagirdə bir e, icranı veririk, bir tapşırıq veririk. Məsələ hündürliyə tullanmanı veririk. Şagird get artıq bunu o qədər tətbiq edib ki, bu hündürliyə tullanmanın artıq şagird, yəni e, vərdiş halına alıbdır. Yəni artıq şagird hərəkətin necə icra edəcəyini düşünmür, artıq son nəticəni düşünür ki, mən bucür edib bu yerdə bu nöqtədə dayanacam. Və bu nədir? Hərəkət vərdişdir. Artıq onun hərəkəti vərdiş halına keçibdir və o son nöqtəni fikirləşir. Son nöqtəyə yönəlmişdir onun icra bacarığı. Bəs fiziki inkişaf nədir? Fiziki inkişaf insan orqanizminin motor fiziyoloji və funksiyoloji xüsusiyyətlərinin təbii dəyişməsi inkişaf prosesidir. Yəni fiziki inkişaf dedikdə şagirdin boyu, çəkisi, e, bunlar təbii ki, özü təbi olaraq şagid böyüdükcə dəyişir və bu təbi prosesdir. Buna artıq hər hansı bir müdaxilə yoxdur. Təbi olaraq bu fiziki dəyişikliklər baş verir. Şagid böyüdükcə boyu artır, çəkisi artır, boy çəki indeksi müəyyən olunur və fiziki kamilik nədir? Fiziki kamilik insanın hər tərəfli inkişafıdır. Hər tərəfli fiziki hazırlığı artıq insan kamil bir insan ıı, rütbəsinə belə deyək, gəlib qalmışdır. Yəni artıq hər tərəfli, həm fiziki cəhətdən, həm mənəvi iradə xüsusiyyətləri tərəfindən hər tərəfli inkişaf etmiş, bədəncə, qamiyyətcə, gözəl formalı ıı, hər tərəfli inkişaf etmiş bir şəxsiyyətə çevrilmişdir bu fiziki kamilliyə aittir. Fiziki hazırlıq dedikdə isə fiziki hazırlıq orqanizmin iş qabiliyyətinin artırılmasıdır. Yəni belə deyək, fiziki hazırlığı olan şəxs hər hansısa da bir yolu qət edir və fiziki cəhətdən hazır olmayan, özünə inamsız, hər hansı bir qüsuru olan şəxslər bu bir yolu qət edirsə, təbii ki, fiziki hazırlığı yüksək olan şəxs təbii ki, keç yorulacaq. Və bu nəyi bildirir? Fiziki hazırlığı olan şəxsin iş qabiliyyəti daha artıqdır. Yəni idmanla məşğul olmayan şəxsdən idmanla məşğul olan şəxsin fiziki qabiliyyəti, iş qabiliyyəti, orqanizminin iş qabiliyyəti daha artıqdır. Və bu da bir daha göstərir ki, idman sağlamlığın rəhnidir. Həqiqətən də bu budur. Yəni sağlam qalmaq üçün mütləq şəkildə fiziki hazırlıqlı olmalısan, idmanla məşğul olmalısan. Hər birimiz müəllim də olsaq, evdar ə, qadın da olsaq, işləyən ə, bəylərimiz də olsun və təbii ki, böyüməkdə olan gənc nəsil də hər birimiz çalışmalıyıq ki, fiziki cəhətdən hazır olaq. Bəs hərəkət qabiliyyət nədir, müəllimlər? Biz bilirik ki, hərəkət qabiliyyətlər fiziki tərbiyə dərsinin əsas hissəsidir. Fiziki tərbiyə dərsinin dərsliklərinin ümumiyyətlə də fiziki tərbiyənin, yəni onurğa sütunudur. Belədir. Biz hərəkət qabiliyyətləri şagirdlərinizə il boyu tədris edirik. Və hərəkət qabiliyyət dedikdə nə nəzərdə tutulur? Bunun, yəni tərifi necədir? Hərəkət qabiliyyət hərəkət fəaliyyətinin icra keyfiyyətini müəyyənləşdirən insanın anadan gəlmə və ya həyatda qazanılmış motofunksiyalarının psixofunksiyalı, psixofiziki xüsusiyyətidir. Yəni bu nə deməkdir? dir. Anadan gəlmə və sonradan qazanıla bilər. Yəni hərəkət qabiliyyət, məsələn, sürət qabiliyyətidir. Biz şagirdlərdən normativ götürürük və bu zaman şagirdin biri ləncə qaçır, biri isə sürətli qaçır. Bu nə deməkdir? Sürətli qaçan təbii ki, anadan gəlmə bu uşaqda bu yeni yetimədə anadan gəlmə sürət qabiliyyəti vardır. Bəzi şagirdlər də var ki, onları tətbiq etdikcə üzərində işlədikcə bu da gəlib həmin vəziyyətə çatır. Lakin buna dəstək olduq. Buna kömək etdik deyə bu sonradan qazanılmış hərəkət qabiliyyətidir. Amma bax ki, özü müstəqil şəkildə ona heç bir dəstəksiz, köməksiz yerinə yetirirsə, deməli bu şagirddə anadan gəlmə hərəkət qabiliyyət vardır. Bax, hərəkət qabiliyyətin xüsusiyyətləri də budur. Anadan gəlmə və sonradan qazanılmış funksiyaların psixofiziki xüsusiyyətləri dedikdə Bu nəzərdə tutulur. Həyər, hərəkət fəaliyyət dedikdə isə insanın məqsəd yönlü hərəkət fəallığıdır. Hər hansı bir vəzifənin əhəliyini yerinə yetirərkən məqsəd yönlü fəallığıdır. Hər hansı da bir hərəkət icradır. O, məqsəd yönlü şəkildə düşünür, daşınır, məqsəd yönlü şəkildə fəaliyyət göstərsə, bu artıq hərəkət fəallığıdır. Hərəkət bacarıq dedikdə isə şagirdə bayaq biz hərəkət vərdişdə müəllimlərin çoxusu testlərdə hərəkət və bacarıq və hərəkət vərdişlərini səhv salırlar. Hərəkət bacarıqda müəllimlər Bu şagirdə hər hansı bir hərəkətin icrasını vermişik. Məsələn, yenə hündürə tullanmanı misal ki, çəkə bilərik. Şagirdə hündürə tullanmanı icra etməsini tapşırmışıq. Şagird bunu necə edəcəyini, necə durmalıdır, onu düşünür. Onu yalnız ə, planlaşdırır. Bu, yəni bacarıqdır. Artıq bu öyrənir də, hələ öyrənmə prosesindədir. Onun üçün bacarıqdır. Amma bayaq ki, artıq o qədər icra etmişdi ki, bu artıq vərdiş halına, bu artıq vərdiş halını aldığı üçün, yəni orada hələ ki vərdiş idi. Son nöqtəni yalnız fikirləşdi, necə icra edəcəyini düşünmürdü. Amma hərəkib bacarıqda bu necə icra edəcək, hansı istiqamətdən getməlidir, necə getməlidir, bunu düşünür. Bu artıq hərəkətli paçarıq deməkdir. İdman dedikdə isə şax, şagirdlər idmanda müəllimlər bir məqsədləri olur. Bunların idmanın məqsədi o, o göstərdiyi öyrəndiklərini tətbiq etdik, taktik, texniki xüsusiyyətlərini fəaliyyət zamanı göstərilə maksimum dərəcədə həyata keçirməsini göstərirlər. Və burada qoyulmuş şərqanun qaydalara riayət edərək öyrəndikləri tik texniki xüsusiyyətlərinin maksimum dərəcədə tətbiqinə çalışırlar və bu da xüsusi yarış fəaliyyəti olaraq idmanın açar sözü kimi qeyd edə bilərsiniz. Məlimlər biz bu mövzumuzu mən belə başa düşdüm ki, izahım, yəni aydın şəkildə izah etdim. İnanıram ki, yararlanarsınız və bu cür videolarımızın davamı gələcək. Hansı miqə düşən hansı mövzular əsaslı o ö, mövzular üzrəm videolar çəkib sizlərə dəstək olacağıq inşallah. Ödənişli qruplarımıza qoşulmaq üçün burada olan əlaqə nömrələri ilə qoşula əlaqə saxlayıb ödənişli qruplarımıza qoşula bilərsiniz. Sizə qeyd edim ki, bu mövzuların hər birinin testləri olur, hər həftə sınaq canlı sual-cavab olur, hər ay sınaqlarımız olur və bu cür fürsətdən mükəmməl şəkildə fiziki tərbiyəni fənn ni mükəmməl şəkildə öyrənmək istəyirsinizsə də ödənişli qruplarımızdan yararlana bilərsiniz. Diqqətiniz üçün çox sağ olun.